Salam, hörmətli Qarazəzəyimiz. Binənsə məmasız qəsəbəsində, həm masadır, həm binə qədər çox yaxın ərazidə olan yerləşən, 2 mərtəbəli, mərtəbələr adam betonla inşa olunmuş, ucuz qiymətə 2 mərtəbəli evimizlə məhsul tanış edirəm. Həyəti gödüm tarqo Tar otamentlə döşənilib, belə bir gözəl bir həyəti onun sayəsidir. Qiymət çox sərfəlidir. İrələndə qədəyimizin qiymətini də məhsul tanış edəcəm. Həyətində belə bir bəhər qonaq ağacımız da var. Tam yaşayış üçün olan bir yerdir, sənədlər tam. Kubçada hörmətli Qarazəyimiz burada padvanla girişidir. Və evimiz deməli axarsa 8 daş kürsüdədir. Pleykan hamısı ağla daşla döşənilib. Pəncərələr şəbəkə pəncərə karisinəkdə qoyulub, yəni bahalı plastiklər qoyulub. Burada kombi sistem bax burada yerləşir. Qazına kimi çəkilib, elektrik, qaz, su, işi bunhams tam qaydasındadır. Yola demə ola ki, asfaltdır. 142 nömrəli marşrut xəttindən məsafəsi 200-250 metr məsafədə yerləşir. 1-ci mərtəbədə, 2-ci mərtəbədə manatla təsis olunub. 2-ci mərtəbəmizə qalıq komplekandır. Və bu orda isə 1-ci mərtəbəmizdə solda sanitar qovşağı, sağda isə evimizin Qonaq otağı belə bir gözəldir. Qonaq otağı var. Tez satılan evimizdir. Onu xatırladıbsa, yəni belə bir gözəl bir evimizdir. Çox satışda qalmayacaq. Niyə görə? Həm də qiyməti çox sərfəli 98 manat belə bir gözəl bir evimiz satışa çıxıb. Mətbəxi bir qonaq otağı boyunda mətbəxdir. Bax belə bir gözəl bir mətbəxdir. Hörmət qazlı əzələyimiz. Burada da bütün sistem çəkilib. Qaz, su, işıq, elektrik sistem hamısı yer hazır vəziyyətdə. Burada mətbəx qurulayandan sonra orada da stol, stul, qovracaqlar edə bilərsən. Kasardan məsafəsi 2 metr yarım məsafə saxlanılıb. Bura isə birinci mərtəbəyə aid olan sanitari otağıdır. Və yer istəpona təfsir. Ümumiyyətlə birinci mərtəbənin hamısı istəp oldu. 4 dəvrləmə qoşa daşla inşa olunub. İndi isə məhs ikinci mərtəbəsinə tanış edəcəm. İnşallah ev olmayan insanlar Allah təala belə gözlərlərlə qismət etsin. İkinci mərtəbəsində isə 3 dənə yataq otağı, balkondan çıxışıdır. Yer cəhətdən çox gözəl yerdir. Hündür yerdə yerləşir. Deməli həmişə yəni, 0-dır. 2 2 3-də yataq otağı, solda isə evimizin sanata qoşağıdır. Belə bir yataq otağı var, gözəl yataq otağı var. Bir ustanətin bahalı pəncərələrdir. Bütün sistemə çəkilib, hazır vəziyyətdədir. Pəncərə yeni, şəbəkə pəncərədir. Burası isə ikinci yataq otağıdır. Pəncərəsin qarşını keçən bir maneə yoxdur. Evimizdə 4 dövrəmir gün işıq düşür. Burası isə uşaqlar üçün azad tunmuş yataq otağıdır. Palazın otağlıqına mən sizi tanış edim. Laminat gördüyünüz faslı laminatdır, bahalı laminatdan, ucuzdan laminat deyil. Bura isə 2-ci mərtəbədir. Sanitara qoşulur, buran da yerində polla tərtib olunur, hətta qonaq lazərimiz. Bütün sistemlər hamısı seçilib. Burada isə xidməti balkonu var. Koridor da gördüyünüz çox işıqlı, yeterincə. Bax, buradan da sağ tərəfdən 142 nömrəli məktəb marşrut xəttidir. Bina qədər çox yaxın bir əraziyə yerləşir. Can Təpədə yerləşir evimiz. Burdan da həyətinin sahəsində məni tanış edim. Və gördüm ki, yolun hündür tərəfində yerləşir. Yəni burada da gördüm ev qədər də bu evdən çökəkdədi. Yəni bu ev çox hündür yerdə ərazidə yerləşir. Əlavə məlumat üçün zəhmə vrə bilərsiniz, kanalımıza abunə olmağı, videonu bəyənməyi unutmayın ki, yeni satışa çıxan evlərlə birinci növbədə siz tanış ola biləsiniz. Bir də qeyd edim, evin qiyməti 98.000 manatdır. Satışa çıxdı. Sözsüz ki, real alıcı onu endirim olacaq. Sənətdə içi bir başın qərar qaydada aldı, satıldı.